var ey sanam. Üstüne heyran olmuşam. Öfsü düzettir kaşlarım. Yayına kurban. Üzüm durur cennet günü. Boyun. Hadi gel sardım. Toyda müəyyən islahatlar aparmaq lazımdır. Mən bilmirəm onu yolu, nədir? Amma toy təkcə dalbadal musiqilər, baş ağrıcısı musiqilər olmamalıdır. Orada insanlar istirahat eləməlidir. Həm də təbii ki, yeni yaranan ailəyə xoşbəxtlik diləmək imkanı ilə. Və
bugün burada o detalları görürüm. Ona göre de alim özü ümumiyyətle hem bir sənətkar kimi orijinaldır, hem de öyle hem yadımda da onun böyük kızın toyu da bir yeni orijinallıqla oldu. Bugün de elədir. Mən bu cür toyu alqışlayıram ve xoşbəxtlik dedim. Toylarda çok olmuşsunuz. Toyların ovqatını tuta bilirsiniz. Yani bu toyun ovqatı nədir? Səmimiyyət. Mesela için Alim Qasımov bugünləri məclisdə bütün imkanları var, her şey eləyə bilərdi. Onun süresinde içki yoxdur. Çox yerdə cürbəcür içkilər verirlər ki, içəndən sonra belki cuşa gəlsin insanlar. Alim Qasımov öz qonaqlarını o kadar arxayındır ki, onlar bulaq suyunu əşənlənməyə də bacarır. Başıştı. Alim Qasımov milliliğini sübut elədi. Kəndə qayıtdı, torpağa qayıtdı, el ovasına qayıtdı. Yəni bu Pirqulu dağlarında alim birdən-birə bizə keçmiş Azərbaycan toyuna qayıtar. Düzdür. Alimin sənəti göz qabağında. Alim o yeniliyi axtaran bir insandır. Həm sənətdə, həm həyatda. Yani bu özü de bir yenilikdir. Yani ben bilirim ki bundan sonra bu adet şeklini alacak. Bizim çok necə deyirlər o toy arzusunda olanlarımız bu fikirə düşəcək. Sen danışırız toplanan cəldirəm. Alkışlar ha. Ha radyodan adını bulasınız. Televizirde akılları götürün. Akşamınız xeyir olsun əziz dostlar. Allah Teala bu toyunu var.